Çinin paytaxtı Pekində Azərbaycan diasporuna dəstək fondunun təqdimatı keçirilib. Azərbaycanın Çin Xalq Respublikasındakı səfirliyində keçirilən təqdimatda səfirliyin və fondun əməkdaşları, Çində təhsil alan və çalışan azərbaycanlılar iştirak edib. Çıxış edənlər dövlətimizin xaricdə yaşayan azərbaycanlıların problemlərinin həlli istiqamətində gördüyü işlərdən danışıblar. Bildirilib ki, müvafiq dövlət qurumları, o cümlədən xaricdəki diplomatik nümayəndəliklərimiz soydaşlarımıza hər cür dəstək verirlər. Tədbirdə Azərbaycan diasporuna dəstək fondunun yaranma məqsədləri və fəaliyyət sahələri haqqında ətraflı məlumat verilib. Bildirilib ki, ölkəmizin mənafelərinin müdafiəsi, milli mənəvi dəyərlərimizin qorunması, tanıdılması, diaspor təşkilatlarımızın mütəşəkkilliyinin möhkəmləndirilməsi əsas məqsədlər sırasındadır. Fond, diaspor təşkilatlarının, eləcə də xaricdə yaşayan soydaşlarımızın layihələrinin həyata keçirilməsində, innovativ ideyalarının dəstəklənməsində əhəmiyyətli rol oynamağa çalışır. Qısa olaraq, fondun yaradılma məqsədləri, vəzifələri, Azərbaycan diasporuna verə biləcəyi töhfə və dəstək haqqında iştirakçılar məlumatlandırıldı. Fondun təqdimatı həyata keçirildi, fondda qeydiyyat qaydaları və layihələrin icrası, layihə müraciətlərinin aparılma qaydaları haqqında məlumat verildi və maraqlı təşəbbüslər və layihələr haqqında ilkin olaraq müzakirələr aparıldı. Düşünürəm ki, görüşün öz yəni həm fond üçün, həm də iştirakçılar üçün töhfəsi olacaq. Tədbirdə iştirakçıların fəaliyyət sahələri haqqında müzakirələr aparılıb, fonda müraciətlərlə bağlı suallar cavablandırılıb. Azərbaycan və Çin dostluğu üçün əlimizdən gələn deməli şeyləri etməyə çalışırıq. Bunlardan biri də Azərbaycan dili öyrənmək istəyən tələbələrə, yəni könüllü olaraq Azərbaycan dili dərsləri verirəm. Eyni zamanda rus dili də, çünki özüm rus bölməsini bitirmişəm Azərbaycanda. Bugünkü tədbirimizdə diasporamızın üzvlərindən çox yüksək dərəcədə fikirlər aldım və eyni zamanda onların da mənim fikirlərimə olduqca dəstək olduqlarını gördüm. Düşünürəm ki, birlikdə əməkdaşlıq həqiqətən də çox gözəl olar. Azərbaycan diasporuna dəstək fondunun nümayəndələri ilə tanış olmaq fürsəti oldu bizdə. Və çox sağ olsunlar, bizim layihələrimizin mövzusunə tanış oldular və istənilən dəstəyi bizə görməyə təklif elədilər və bunun üçün mən çox şadam və bundan sonraki dövrdə isə fondla sıx əlaqə saxlayacağıq ki, hansı layihələr həyata keçirdə bilərik, özəlliklə də Azərbaycanı təmsil eləmək şərti ilə əlbəttə ki. Qeyd edək ki, Prezident İlham Əliyevin 2018-ci il 6 iyul tarixli fərmanı ilə yaradılmış fondun əsas məqsədi Azərbaycanda həyata keçirilən islahatların və əldə olmuş nailiyyətlərin dünyaya çatdırılmasıdır. Fond bu istiqamətdə layihələr həyata keçirir, qrantlar ayırır.